Nə üçün Azərbaycanda bu feministlər deyək ki, ən çox hüququ olan İndoneziyanın Sumatra adası modelini götürmürlər. Orada əksinə matriarkal bir quruluş var. Ana hər şeydən üstündür. Ananın familiyası götürülür. Ana ailə başçısıdır. Nə üçün məhz qərb deyərlər? Çünki onlar bizi, ailə dəyərlərimizi məhv eləmək istəyirlər. Ailə institutumuzu dağıtmaq istəyirlər. Müqəddəsliyimizi əlimizdən almaq istəyirlər. Buna qəti yol vermək olmaz. Və heç vaxt belə dünənki üzdənirək feministlərin tələblərini yerinə yetirmək mümkün deyil. Biz azərbaycanlıyıq, biz türküyü, müsəlmanıq və yaxud deyək ki, özümüzün dəyərlərimiz var, öz ölkəmizin dəyərləri var.